eləyirəm. Mənim atamın qan pulun heç bir dövlət məmuru yeyə bilməz. Bu ilin aprel ayının 19-unda prezident şəhid ailələrinin sosial rifahının yaxşılaşdırılması üçün birdəfəlik 11 min manat müavinət verilməsi ilə bağlı fərman imzalamışdı. Ancaq görünən odur ki, hələ də şəhid ailələri bu sərəncamdan yararlana bilmir. Belə ki, vətəndaşlar bir dəfəlik yardım almaq üçün müraciət etdikləri sosial müdafiə fondundan maddi yardımı ala bilmədiklərini öyrənirlər. Səbəb isə güya artıq bu məbləğin onlara çatmasıdır. Bu səbəbdən bugün səhər saatlarında şəhid ailələri Milli Məclisin qarşısında aksiya keçiriblər. O 5 kirvanı yerinə 500 manat alsın, ancaq yerdə qalanı qaytarsın, versin. Mən də anı yəm, bir dəfə də mənim üzüm gözümün, mən halamın qan pulusunu almışam. Bir tikəsindən üçün, mənim oğlum milyon, trilyona dəmir. Amma mənim ələzim yox ki, 11 milyon göz düşmüşəm ki, halamın qan pulusunu qaytarsınlar. Xarş edirəm, yenə ay prezident, prezidentimiz, xarş edirəm, bir ana kimi, bir şəhid anası kimi xarş edirəm. Bu mevzarı, bu qanunu sən çıxardın, nədən ola bildi ki, 840 nəfər zarda gəldi bu şəhid ələləri deyəcək almışsınız. Niyə, harada aldıq? Gör xəzim, dənə bozadın, o şeyi gör xəzim, siyahını gör xəzim, görüm kim alıb? Bizim evdə heç kim almıyor, o şəhid ələsi mənəm. Vətiyev Gülnaz Mirza qızı, oğlum Vətiyev Təli Temiroğlu, 1993-cü 28 dekabrda Ağdam rayonunda gedən döyüşlərdə həlak olub. 24 ildir ölüm, o da o şəhidlərdədir. Mən də ayağım operasyonum, xəstə olmuşam oğlumdan görə. Vallah, billah, mən bir manat almamışam. Hası yerdən almışam, onu görsəsinlər. Gedim oradan mən adımın fəmilini çıxartırım, görürüm, həqiqdir, yoxsa yox. Niyə yalan danışırlar? Atam yazıyor. Gülməmədov Tarlan dünya malı qızıdır. Oğlunuzdur şəhid olun? Oğlumun özü də Gülməmədov Ədələtdir. Harada şəhid olun? Şəhid ailələri ayrı çəkili qoyulmaz. Qardaş, mən onları çəkirəm, mən sizi çəkmirəm ki, o tərəfə çəkirəm. Mən üzü o tərəfə çəkirəm. Dərman verdi. Sərəncamlar yerinə yetişir. Məmurlar imkan vermir. Hər şəhid ailəsi qabağına alıb yazır. 50 sənəd alınmıyor. Əgər prezidentimiz seçmirsə, heç kəsin onu seçməyə ehtiyacı yox. Sizin probleminiz konkret nədir xan? Mən polis şəhid ailəsiyəm. Bu prezidentimizin hörmət eləyirik. Hər bir bütün onun elə bil qayda qanunu, əmrinə tabiyyik. Ancaq hara gedirik deyirlər ki, polis şəhid ailələrinə aid deyil. Aşağıdakı məmurlar bizim sözümüzə qulaq asmır. Hara müraciət edirsiniz? İdarələrə məmurlar göndərirlər. Şəhid ailəsini birinə verirlər. Qalanı yeyirlər aşağıdakı məmurlar. Düzdür, prezidentin xəbəri yoxdur məncə. Amma mən atamın qanpulun tələb eləyirəm. Mənim atamın qan pulun heç bir dövlət məmuru yeyə bilməz. Mən evladıyam. Mənə çür. Ya atamı qaytarsın, versin, geçsin 11 min özümlü olsun. Ya da el eləməsin ki, Azərbaycan vətəndaşlığından imtina edir. Belə çıxırlar. Şəhidin ailəsini hörmət eləyən yoxdur. Bu boyda şəhidin ailəsinin, şəhidin qan pulun heç bir dövlət məmuru yeyə bilməz. Xahiş eləyirik. Prezidentimizdən xahiş eləyirik. Aşağı məmurları istəmirəm. Heç birini istəmirəm. Mən prezidentimizdən xahiş edirəm. Bizi qəbul eləsin, bizi qəbul eləsin. Mən xahiş edirəm şəhidimizin qan pulunu, təminatını versin, ya da ki, şəhidimizin özünü qaytarsın deyir.